Paytaxtın Nizami rayonu ərazisində yerləşən evlərdən birində qadına qarşı qulduruluq edilib. Zərər çəkən şəxs Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinə müraciət edərək bildirib ki, 26 aprel 2021-ci il tarixində yaşadığı mənzildə tək olan zaman bir nəfər qadın mənzilin qapısını döyərək qonşu olduğunu və onlara Ramazan ayı münasibəti ilə sovqat gətirdiyini qeyd edib. Ev sahibi qapını açandan dərhal sonra pusquda dayanan iki naməlum şəxs mənzilə daxil olublar. Həmin şəxslər zələ çəkənin burun nahiyəsinə yumruqla zərbə endirərək, əllərində olan bıçaqla həyat sağlamlığı üçün təhlükəli zorakılıq tətbiq edəcəyi ilə hədələyib, pul və zəminət əşyalarını tələb ediblər. Qadın evdə pul olmadığını bildirəndən sonra isə həmin şəxslər evdən dəyəri 1000 manat olan qızıl zəminət əşyalarını götürərək hadisə yerindən qaçıblar. Məlumat daxil olan kimi Nizami rayon polis idarəsinin və 25-ci polis şöbəsinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Evin yerləşdiyi ünvanında zəruri əməliyyat-istinqaq hərəkətləri icra edilib. Həyata keçirilən təxirəsalınmaz əməliyyat-axtarış tədbirləri nəticəsində qeyd edilən hədsənə törətməkdə şübhəli bilinən şəxslərdən ikisi Abşeron rayonunda yaşayan Kənan Müzəffərliv və Dilbər Haciyevə saxlanılıblar. Cinayətə iştirak edən digər 2 nəfərin şəxsiyyətinin müəyyən edilərək saxlanılması istiqamətində isə hazırda əməliyyat axtarış tədbirləri davam etdirilir. Araşdırma zamanı müəyyən edilib ki, dəstə üzvləri hadisə yerinə Kənan Müzəffərinin avtomobili ilə gediblər. On yolda müşahidə kameralarından yayınmaq üçün idarəetmə avtomobilin 90 PS 465 dövlət qeydiyyat nişandakı P hərfinin xüsusi vasitələrlə rəylə əvəzleyib Dilbər Haciyev isə ifadəsində hadisədən əvvəl həm ev sahibinin qapını açmağa inandırmaq, həm də ki kameralardan yayınmaq üçün baş örtüyündən istifadə etdiyini bildirib. Dəstə üzvlərinin qeyd edilən mənzilin yerləşdiyi binaya daxil olmaları və hadisə yerindən yayınmaları orada olan kameralar vasitəsilə lentanınıb. Axın Dilbər deyib, e, deyəndə arvasoçuna kim lazımdır deyib ki, "Və qurban pay etmişəm, qapazlama məmədə e, Seymurla Camran e, isəri daxil olub Arvadı evdən pul çıxmadığı üçün qızıl zəyinlə əşyalarını götürüblər və evdən sıxıb gəldil gəldil otlar maşına. Biz dördümüzdə Kənan, Səymur, mən Kəmrən getdik dördümüz də ora. Səymurla mən düşdük maşından. Səymurla maşından düşdüm. Bir qaltıq yuxarı biz. Qaltıq xanımın qapısını mən döydüm. Hicab paltarı yemişdim. Dedim ki, oruzluğa bayramı, Səhrəməzan pay gətirmişəm. Qapını açdı xanım. Mən düşdüm aşağı səyma gəlib içəri. Xanıma bir naxışqırdısını eşitdim mən. Elib e, ki mən düşdüm aşağı çamran da qalxdı qaldı, girdi o evə. Ona görə də hicab altında yedim ki, yəni bilinməyim, tanınmayım deyə belə kameralarda. Hadisə ilə əlaqədar 25-ci polis bölməsində toplanan materiallar araşdırılması üçün Nizami rayon polis idarəsinə göndərilib. Faqla bağlı Cinayət Məcəlləsinin 181-ci, yəni qulduruluq maddəsinin bir neçə bəndi ilə cinayətə başlanıb. İstintaq əməliyyat tədbirləri davam etdirilir.